Azərbaycan öz əzəli və əbədi torpaqlarını düşməndən azad etdikdən sonra bu ərazilərdə başlayan quruculuq işləri elə həmin torpaqlara investisiya qoyulmasına səbəb oldu. Nəticədə ölkəyə yeni investorlar axını başladı və bugün kapital qoyuluşlar daha çox şaxəli olaraq iqtisadiyyatın geniş sektorlarını əhatə etdi. İqtisadçı ekspert Eldən Zəmirov deyir ki, Azərbaycanda neft sektoruna qoyulan investisiyalar azalsa da bu sahənin üstünlüyü hələ də qalmaqdadır. Ölkələr üzrə biz bu məsələyə baxmış olsaq görərik ki, birinci yerdə yenə də Böyük Britaniya liderliyi edir. Çünki Böyük Britaniya Azərbaycanın neft-qaz sektoruna sərmayələrlə kifayət qədər ölkə iqtisadiyyatına və ölkənin neft-qaz strategiyasına öz töhfəsini vermiş oldu və hazırda da bu ölkənin Azərbaycana olan investisiya həcmləri çox yuxarı səviyyədədir. Digər yerlərdə Kipr, Türkiyə, o cümlədən də ABŞ, o cümlədən də Rusiyanın deməli investisiyaları Azərbaycanda üstünlük təşkil edir. Hətta onluğa Yaponiya belə daxildir. Ekspert eyni zamanda Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin bağlanmasından sonra ölkəmizə gələn xarici investorların ölkə iqtisadiyyatına faydalarından da danışdı. Mən hesab edirəm ki, ciddi şəkildə böyük ölkələrin iri şirkətləri vardır ki, onlar hazırda Azərbaycan və Ermənistan arasında olan sülh müqaviləsinin bağlanmasını gözləyirlər ki, həm işğaldan azad olunmuş ərazilərimizdə, həm də ona yaxın bölgələrdə investisiya yatırımları etsinlər və bu həmin bölgədə daha çox qeyri-neft sektorunu əhatə etdiyindən sülh müqaviləsi eyni zamanda qeyri-neft sektoruna yatırılacaq investisiya həcmlərinin artırılmasına xidmət edəcəkdir. Ölkəmizdə hansı sahələrə daha çox xarici investisiyaların yatırılmasına gəldikdə isə ekspert kənd təsərrüfatı və alternativ enerji mənbələrinə olan yatırımların daha çox potensiala malik olduğunu vurğuladı. Ölkəmizdə hazırda Ərəb ölkələrindən Birləşmiş Ərəb Əmirliyinin və Səudi Ərəbistanının iki şirkətinin həm Qaradağ Günəş Elektrik Stansiyasına, eyni zamanda Xızı Abşeron Külə Elektrik Stansiyasına deməli, investisiya yatırımlarını biz alternativ enerji resurslarına yatırılan investisiyanın bir növ bir ilki, bir mayakı adlandıra bilərik ki, bu strategiya digər ölkələrində bu istiqamətdə addım atmasına gətirib çıxardacaqdır. Çünki Azərbaycanın 157 qeqavat külək enerji potensialı var Xəzərdə. 27 qeqavat günəş, ümumilikdə 200 qeqavata yaxın bir alternativ enerji potensialı vardır ki, bu da xarici investorların gəlib üçün əlverişli şərait yaradır. Eldəniz Əmirov həmçinin ölkəmizə investisiya yatıran investorlar üçün münbit şərait yaradıldığını vurğuladı və Ələt Azad İqtisadi Zonasında onlara ciddi güzəştlər tətbiq olunduğunu bildirdi. Kənan Aydın, Vüsal Vidadoğlu, Mir Hüseyin Ağayev, Azərtac.